إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد رشد رجال الله فجتنا İmamənnəvaviyə rəhimehullahun 40 hədisinin şərhinə oxuma davam edirik. İmamənnəvaviyə rəhimehullahu birruki el-hədisu sâbi'. 7-ci hədis. Əburqəyyə Təmim ibn Aws əd-Dər rəziyallahu anhu deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm belə dedi. Əddinun nəsiha. Din nəsihattır. Qulnə limən? Dedik ki, kimə? Sahabələr soruşurlar. Qala sallallahu alayhi ve sellem lillahi ve kitabih ve li resulih ve li aimmeti'l muslimin ve ammatihim Allah'a onun kitabına onun elçisine müslümanların rəhbərlərinə və ümumi topluma, ümumi cemaata, siravilərə. Rəvahu'l-Muslim. İmam Müslim rəhimehullah bu hədisi rəvayət edib. Şeyx Abdulmahsin abad hafizallahu bu hədisdə buyurur ki qəvlühu əddinün nəsihə yani Allah rəsulullah sallallahu əleyhi və səlləm burada buyurur ki din nəsihətdir. Bu deyir, bu kəlmə özündə bir çox mənaları cəm elyən bir kəlmədir və həmçinin o əsasdır, bir dirək kimidir. Və bu hədisə deyir, eyni zamanda Cəbrail əleyhissəlamınsa ki biz əvvəldə keçmişdik, Cəbrail əleyhissəlamın hədisi də buraya bunun mənasına daxildir. Hansı ki, orada gəlmiş İslam, iman və ihsan Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm bunları hamısını din adlandırdı. Və deyir ki, hə də Cibril u ətəkum yuəllimukum dinukum. Bu deyir Cibril idi. Gəldi ki sizə dininizi öyrətsin. Və orada da söhbət nədən gəldi? E, İslam, iman və ihsan. Yəni bunların mənaları vəsəhr, yəni bunu hamısını din adlandırdı Peyğəmbər sallallahu əleyhi və səlləm. Burda da deyir ki, sallallahu əleyhi və səlləm din nəsihətdir. Din nə sıhatdir. Yəni ki, həmin bunda dindəki bu mərtəbələr, İslam, iman, ihsan mərtəbələri hamısı buraya nədir, daxildir. Həmçinin hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləmür ki, "Əl-Həccu Ərafə". Həc Ərafadır. Biz bilirik ki, həcdə Ərafadan başqa ayinlər də var, amma nədir, ən əzəmətli Ərafadır. Yəni kimin Ərafası yoxdusa, Ərafata kim Ərafəyə çatmazsa, artıq onun həcc yoxdur. Yəni həcc götürəndə Arafə onun ən əzəmətli bir rukunudur. Ən əzəmətli nədir? Ayinidir. Burda da Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, din nəsihətdir. Yəni indi sən gör nəsihətin dində nə qədər böyük bir yeri var. Nə qədər əzəmətli yeri var. Həmçinin başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əddua huvel ibadə. Dua bax məs o ibadətdir. Yəni dua ibadətdir. Yəni ibadətlər çoxdur amma duanı peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ibadət duadır. Yəni dua ibadətlərin içərisində o qədər eee ki, önəmə sahibdir. O qədər mühüm yeri var duanın. Nəs dedində də yəni nəsiyyətin bax o cür əhəmiyyətli bir yeri var. Və Şeyx Əbdulməsinəl Əbadi Hafizə rəbbül ki bu hədisin Əbi Avana dən gələn ləfsində rivayətində peyğəmbər sallallahu əleyhi və səlləm həmin bu Ədinə əd nəsihə kəlməsini 3 dəfə təkrarlayır. Burada Muslim Rəhiməhullah rəvayət etdiyi rəvayətdə bir dəfə gəlir, din nəsihətdir. Amma başqa ləfzdə gəlir ki, bu bu 3 dəfə peyğəmbər sallallahu əleyhi səm təkrarlayır. Yəni bu da peyğəmbər sallallahu əleyhi səm təlimindən biz bilirik ki, hansı ki şey mühüm idi, peyğəmbər sallallahu onu daha diqqətlə insanların dinləməsini və həmçinin onun mühümlüyünü çatdırmaq istəndə o şeyi 3 dəfə təkrarlayardı. Və bunu da peyğəmbər sallallahu əleyhi və səlləm 3 dəfə təkrarlayır, yəni. Bax, səhabələrin də radiyallahu anhum əcməin peyğəmbər sallallahu əleyhi və səlləmə gözəl bir şəkildə öyrənmələrindəndir ki, mühüm olan şeyləri dərhal təfsilatı ilə gözəl bir şəkildə öyrənərdilər. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, 3 dəfə din nəsihətdir, din nəsihətdir, din nəsihətdir və səhabələr dərhal soruşdular ki, limən? Kimin üçün? Yəni artıq nəsihəti, nəsihətin dində yerini bildilər və ona görə soruşdular ki, ə Allah rəsulundan sallallay salam. Yəni kimin üçün? Yəni həmin bu nəsihətin e, kimlər üçün olmasını, yəni e, soruşurlar sallallay salamdan və peyğəmbər sallallay salam da onlara beş sinifi sadaladı. Allah onun kitabı, elçisi, müsəlmanların rəhbəri və ümumi kütlə, ümumi əhali. Və bir çox deyir el məhlindən həmin e, bu hədisdə keçən bu beş qismin izahları gəlib, şərhləri gəlib, Şeyx Abdulmussaləməlat Hafizullah buyurur və onlardan birinin şərhini seçir burada Şeyx gətirir. O da Abu Amr ibn Salah adında bir alimdir. Onun bu hədisə olan şərhini Şeyx Abdulmussaləməlat Hafizullah burada gətirir. Və buyurur ki, birinci kəlmə olaraq və deyir ki, bu nəsihət ümumən birinci nəsihətin biz nə olduğunu bilməliyik. Daha sonra digərlərinə keçəcək. Nəsihət deyir özündə bir çox mənaları cəm eləyir. Yəni hansı ki, nəsihət edən şəxsin Nəsiyyət olunana olan iradəsi və feilidir. Biri deyir, insanın qəlbindən gəlir bu, ona nəsihat etməsi, xeyir istəməsi, sonra da bunu əzaları ilə göstərir. İlk öncə qəlbində formalaşır bu nəsiyyət istəyirsən, qarşındakına sən nəsiyyət eləmək istəsənsə, yəni bu o demək ki, sən üçün xeyir istəyirsən. Sən üçün xeyir istəyirsən, bu birinci qəlbdə formalaşır, sonra artıq əzalarda da nə edir? Özünü göstərir. Yəni bax biz həmişə nəsihət e e kəlməsini işlədən qardaşlar. Ümumən bizim belə bir bildiyimiz bir şey var. Ki, yəni dillə nəsihət eləmək ki, məsələn, düzdürmü? Yəni kiməsə tövsiyə eləyirsən, bir xeyri xatırladırsan və ya şərtdən çəkinirsən. Yəni bunu biz sadəcə belə bir dildə olan bir şey kimi bilmişik. Düzdür. Bu da nəsihətin içərisinə daxildir. Bu da nəsihətə daxildir. Əslində bizim o nəsihət bildiyimiz dillə olan tövsiyələr bu da nəsihətə daxildir. Amma nəsihət bununla məhdudlaşmır. Nəsihət çox geniş məna alır bu söz. Deməli qardaşlar, biz artıq burdan bilirik ki, yəni nəsihət nədir? Geniş mənalı sözdür və nəinki özündə təkcə ləfzləri əhatə eləyir, eləcə də feilləri də özündə əhatə eləyir. Gəlibdən gəlir, qarşı tərəfə xeyir istəmək və həmçinin əzalarda da özünü göstərir. Bu məsəl üçün burada gəlir birinci olaraq deyir ki, Allah rəsulullah sallallahu əleyhi və səlləm lilləh. Nəsihət Allahdadır. Bax, Allahə olan nəsihəti biz necə başa düşürük? deyir ki şeyx burda Allah'ın ilk öncə tövhidini həyata keçirməklə. Allahu əzə və cəlləyə nəsiət Allahu əzə və cəllənin tövhidini həyata keçirməkdir. Allahu əzə və cəllənin rububiyyətini, uluhiyyətini və ad və sifətləri əsmə və sifəti həyata keçirmək. Yəni rububiyyət deyəndə biz yaradan, bütün işləri idarə edən, ölüdən diri, dirididən, ölü çıxardan, yağışı yağdıran və s. bu Allahu əzə və cəlləyə aid bu feillər ki var, biz həmin o feillərdə Allahu əzə və cəlləni təkləsləyirik. Yəni rububiyyət sifətlərindən heç birisini Allahdan başqasına nə eləmirik, vermirik. Yaradan, idarə edən, bütün əmri qoyan, bütün tədbiri qoyan nədir? Allah azza və cəli. Bütün kainatı yaradıb onlara idarə eləyir və onların daxilindəki bütün işlər Allah azza və cəlinin idarəsi altındadır. Bu nədir? Rububiyyət. Yəni sənin Allah ha nəsiyyətin, bax Allahın bax bu rububiyyətini qəbul edib, təsdiq edib, kamil bir şəkildə buna iman etməyindir. Eləcə də uluhiyyət. Uluhiyyət nədir? sənin Allaha ibadətində Allaha duanda Allahı təkleşdirmək bütün ibadət olunan hər bir şeydə nədir sən Allah azizə ilə təkleşdirirsən qul inna salati və nusuki və mahyayi və mati lillahi rabbil alamin deyən ki mənim namazım da qurbanım da həyatım da ölümüm də aləmlərin rəbbinin Allahına keçsən rububiyyət bütün hər bir şey dua, namaz, ibadətlərin hamısı qurban isə, hamısı aləmlərin Rəbbi olan Allah üçündür. Aləmlərin Rəbb-onun Allahı təkleşdirirsən və bu da nədir? Allahı olan nəsiyyətə daxil. Eləcə də ad və sifətlərdə. Allah höccəvəcəlinin ad və sifətlərində təkleşdirirsən. Və həmin bu sifətləri Allah höccəvəcəllə də təkleşdirdiyimiz zaman, təsdiq etdiyimiz zaman da necə edirik? Bütün kamil sifətlərinə, bütün özünə yaraşar bir şəkildə ucalığına biz kamilə yaraşar bir şəkildə təsdiq edirik. Və həmçinin bütün bunların bu kamilliyin ziddi olan, kamilliyə mühalif olan bütün sifətləri də Allah az vəcə ilə nədirik? tənzih edirik. Allah az vəcə ilə bu naqis sifətlərin hamsından uzaq olduğunu bildiririk. Və eyni zamanda Allah'a qarşı asilikdən nə çəkinirik? Əksinə ona itayəti gerçəkləşdiririk. İxlasla Allahı sevirik, itayət edirik və Allah'a qarşı asiliklərdən çəkinirik. Allah üçün sevirik və Allah üçün nifrət edirik. Bax, bizim ən böyük sevgimiz Allah azza və cəlləy olmalıdır. Allah azza və cəllədən sonra olan sevgilərimiz də Allah üçün olmalıdır. Bax, Allahı ən çox sevirik, sonra Allahdan başqa sevdiklərimizi də Allah üçün sevirik. Allahın nifrət etdiklərinə də nə edirik biz? Nifrət edirik. Allah azza və cəllənin sevdiklərini sevirik. Allahın nifrət etdiklərini də nifrət edirik və bu işi kamilləşdiririk və bu nə olur? Bizdə möhkəm imanın əlaməti olur. Bak burda qardaşlar biz dedik ki, Allah Azərbaycan ad və sifətlərini təsdiq edirik, öz kamalına, cəlalına layiq bir şəkildə, ucalığına layiq bir şəkildə və ondan həmçinin naqis sifətləri Allah Azərbaycandan uzaqlaşdırırıq. Zülm kimi, ədalətsizlik kimi və sair-vəsair, yuxu, yatmaq, yorulmaq mürgü bu kimi Allah hazva cəlan kamilliyinə zidd olan sifətləri də nə edirik biz Allahdan e, inkar edirik ki Allah hazva cəlan da belə naqis sifətlər ola bilməz. Allahı nəsihət deyənə bax bu nəzərdir qardaşlar. Müxtəsər olaraq. Yəni şübhəsiz ki bunun şərhini yəni çox genişləndirmək olar. Alimlər baxda çox danışdılar. Yəni müxtəssər olaraq biz götürürük. Din nəsihətdir. Kimə? Allaha. Allahı nəsihət nədir? Bax Allahın tövəf edininə həqiqətləşdirmək. Allahın qulları üzərində olan haqqlarını yerinə yetirmək. Yəni nəsihət deyəndə bu nəzərdə tutulur. Bax, gördünüz necə geniş bir məna odur, qardaşlar. Yəni məsəl üçün biz nəsihət deyəndə əvvəldə də qeyd etdik, nədir? Biz ancaq sözlü bir nəsihət olaraq başa düşürük, amma əslində nədir? Bax, belə geniş bir mənaları var. Allahə olan nəsihət Allahın haqqlarını yerinə yetirməkdir, onun tövhidini həyata keçirməkdir. Və sonra gəlir ki, kitabına Biz deyir Allaha, sonra deyir Allahın kitabına. Allahın kitabına nə əhəmiyyət necə olur? Ən birincisi ona iman etməklə. Qurani Kərim Allah höccə və cəllənin kitabıdır. Allah höccə və cəllənin kəlamıdır və necə ki Allah höccə və cəlləni Allah azza ve celle-ye iman edirik, ecdə Allahın kəlamı olan Qurana da iman edirik. Allah azza ve celle Bəqərə surəsinin 285-ci ayəsində buyurur ki: "Kullun əməna billahi və mələikətih və kütubih və rusulih." Onların hamısı Allah'a, onun mələklərinə, kitablarına və elçilərinə iman gətirdilər. Və gördüz burada Allahla başlayır, Allah'a iman, hansı ki bura Allah'a nəsiyətə daxildir və ayrıca da mələklərə, sonra gəlir kitablarına. Kitablarına onlar iman gətirir. Yəni ən birinci Allahın kitabına nəsiyət deyəndə Allahın kitabına ilk öncə iman e, etmək nəzərə tutulur. Yəni o Allahdan olan vəhidir. Buna iman edirik. Yəni Allahın kitabının əzratun Allahın vəhididir. Allahın kəlamıdır. Hansı ki Allah azərbaycayla o, o kəlamı danışmışdır və Cəbrail əleyhissələm onu Peyğəmbər sallallahu əleyhi və səlləmə nə ilhamışdır, e, nazil etmişdir. Biz həmçinin iman edirik ki, Allahın insanlar üçün göndərdiyi həmin o kitabında nə var? Dünya və axirət xoşbəxtliyini özündə cəmlədən hər şey var. Yəni qulun xoşbəxtliyi üçün istər bu dünyada, istər axirətdə. Qulun xoşbəxtliyi üçün lazım olan hər şey nə var? Qurani Kərimdə Allah Azərbaycan dilə bizlərə xəbər verib endirib. A buna da biz qəti şəkildə nə etməliyik? İman etməliyik. Yəni qulun xoşbəxtliyi üçün nə lazımsa Qurani-Kərimdə Allah hözrə vəcəllə bizlərə onu endirmişdir, xəbər vermişdir. Və imanla yanaşı Allah hözrə vəcəllənin kitabını əzəmətləşdirmək, tədîmuhu, onu əzəmətləşdiririk. Allahın kəlamını əzəmətləşdiririk. Necə ki Allah hözrə vəcəlləni əzəmətləşdiririk, eləcə də Allahın kəlamını əzəmətləşdiririk. Baxın qardaşlar, Allahın kəlamını Allahı əzəmətləşdirdiyimiz kimi Allahın kəlamını da əzəmətləşdiririk. Həmçinin qardaşlar, tənzih etmək. Allahın kitabını biz nə deyirik? Tənzih edirik. Yəni qoruyuruq Allahın kitabını bütün naqisliklərdən qoruyuruq. Bütün təhriflərdən, yanlış mənalara yozulmaqlarından. Bilirsiniz ki qardaşlar, bu dəqiq Yəni o qədər bir dət firqələr var ki, hamısı baxırsan ki, Qurani Kərimdən özlərinə nəsə bir dəlil çıxartmaq istəyirlər. Nəsə bir yanlış fikrə düşür, sonra buna Qurandan güya ki özünə dəlil gətirir. Əslində nədir? Bu dəlilin onun gətirdiyi məsələ ilə heç bir əlaqəsi yoxdur. Onun zənninə görə, onun belə təvilinə, təhrifinə görə, yəni burada bir əsas çıxartmaq istir. Əslində isə nədir? Bunun heç bir əsası yoxdur. Və biz həmen bu tə, yəni ki, təhriflərdən nə edirik? Həmin bu yanlış təvrillərdən, təhriflərdən Qurani Kərimi tənzih edirik, qoruyuruq bütün naqisliklərdən. Yəni məsələn, kimsə bu gün məsəl üçün Qurani Kərimdə hər hansı bir tutsax ki, güya xata tapmağa çalışır, nə hansı bir naqislik və s., hansısa bir zamana uyğunsuzluq və bu cür yəni naqisliklərdən nədir biz Quranı tənzih edirik və kamilliyinə iman edirik, təsdiqləyirik və bunu müdafiə edirik. Niyə? Niyə kamilliyinə? Çünki Əyr məxluq sözü olsa, hər hansı bir məxluqun sözü olsa, onda mütləq naqislik taparsınız. Necə ki ayədə də gəldiyi kimi, əgər Allahdan qeyrisindən tərəfindən olsaydı, orada deyirsiz, çoxlu ixtilaflar görərdiniz, ziddiyyətlər görərdiniz. Çünki Allah hözrəvcəllənin kəlamından başqa bütün kəlamlarda insan məhsulu, bir məxluqun məhsulu olan bir şeydən hamsında nəsə bir ziddiyyət tapırsan. Amma Quran-ı Kərimdə nədir? Qətiyyən belə bir ziddiyyət yoxdur. Kimsə nəsə belə bir ziddiyyət göstərməyə çalışsa, biz əminik ki, biz bilirik ki, Quran-ı Kərimdə bunun əksi var. Nədir? Əksinə Quran-ı Kərim bir-birini təsdiqləyir. Heç bir ziddiyyət yoxdur. Və sonra gəlir ki, tilavətuhu haqqət tilavəti və Qur'anı haqqı ilə tilavət etmək. Yəni biz tilavət də deyəndə bax qardaşlar, e, biz adətən sadəcə mücərrəd oxumaq olaraq başa düşürük, düzdür? Yəni Qur'anı tilavət etmək, yəni Qur'anı oxumaq. Belə demimi? Əslində nədir? Bucu deyil. Qur'anı tilavət eləmək deyəndə gözəl bir şəkildə tilavət etmək deyəndə bir neçə məsələ buraya daxildir. Birincisi gözəl şəkildə oxumaq. Bu heç öz yerində. Gözəl şəkildə Qur'anı oxumaq tilavətə daxildir. Am neçə oxuyursan, tədəbbür edərək, mənalarını düşünərək, dələt etdiyi mənaları anlayaraq bilərək. Gözəl şəkildə oxuyursan, tədəbbür edərək, mənalarını anlayaraq. Bununla da kifayət eləmir. Yox. 3-cü olaraq həmin bu dəlalet etdiyi, Quranın dəlalet etdiyi mənalara əməl edəsən. Quranın dələt etdiyi mənalara əməl edirsən və bu da əsl tilavət adlanır. Yəni burada deyəndə ki, Qur'anı haqqı ilə tilavət etmək, deməli biz necə başa düşürük? Gözəl şəkildə oxuyuruq, tədəbbür edirik, mənalarını başa düşürük, anlıyırıq və sonra da o gözəl başa düşdüyümüzə nə edirik? Əmel edirik. Bax, əmel edirik. Əmel etmək üçün oxumalıyıq, öyrənməliyik, tədəbbür etməliyik. Əmel olması nədir? O oxuduğumuz bizim əleyhimizə o necə ki, hədisdə də gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buru ki, Qur'an ya sənin lehinə ya da sənin əleyhinə hüccət olacaq. Yəni Quran hüccətdir. Quran hüccətdir. Sən Quranı oxuyursan, başa düşürsən, əməl etdin gözəl bir şəkildə, elhamdullah. Sənin Quran lehinə hüccət olacaq və sənin qurtuluşuna səbəbdir bu. Düzdür? Dünya və axirat xoşbəxtliyə səbəbdir. Amma yox, oxudun, öyrəndin, mənalarını da başa düşsən, amma əməl etmirsən. Ziddidir evə sadəcə adi kitab oxuyan kimi oxuyub keçirsən, sanki səninə aid deyil. Sən məlumat yığırsan sadəcə. Amma əməldə yoxdur. Bu nədir? Artıq sənin əleyhi və hüccətdir. Allah qorusun, yəni bu hala düşməkdən. Bu həqiqətən nədir? Müsibətin ən şiddətli halı budur ki, insana Allah Quran oxumağı müvəffəq eləyir, onu o Quranın hətta mənasını da başa anelir, buna əməl etmir. Allah Subhanahu Taala bizləri Qurana əməl edənlərdən etsin. Və tilavət də qardaşlar, əslində lüğətdə də nədir? Bir yol izləmək mənasındadır. Yəni tilavət sadəcə üzündən oxumaq deyil mehəm bir yolu izləmək mənasını. Yəni ki, Şəms surəsi 2-ci ayədə bax Allah Azərbaycan dilə buyurur ki, "Wal qamari iza talaha." And olsun ondan sonra zühur edən aya. Bax, and olsun ondan sonra zühur edən aya. Yəni onun ardınca gələn aya. Talaha deyir. Tilavət kökü burdadır. Yəni talaha onun ardınca gələn Yəni tilavət də deyəndə biz necə başa düşürük? Yəni sən oxuyursan, onun ardınca gələn mənaları tədəb edirsən və əməl edirsən. Yəni ardında nəsə gəlməlidir. Tilavət edirsən, yəni o Qur'anı əməl edirsən. Oxuyursan, əməl edirsən. Məsələn, bax bu gün götürək tutaq ki, bir insan Qur'anı götürür, başdan ayağa oxuyur, əzbərləyir, amma əməlində bu Qur'anın heç bir şey yoxdur. Qur'an başdan ayağa təvhidə dəvət eləyir. İnsan başdayağa şirkin içərisindədir. Quran yaxşılıq etməyə əmr eləyir, insan pisliklərin içərisindədir. Quran oğurluğu qadağan eləyir, bu oğurluq eləyir. Zinanı qadağan eləyir, bu zina eləyir. Və siz Quran namaz qılmağa əmr eləyir, bu namaz qılmır. Oruç tutmağa əmr eləyir, bu oruç tutmur. Bu insana bu oxuduğu Quran bir faydası var? Yox. Bu insan Quranın əhli hesab olunur? Yox. Quranı sahiblənmiş olur? Yox. Məsələn, buyur Əhl dedikdə biz deyirik məsələn Quran əhli, Quranın əhli. Və tilavət haqqı ilə Qurani tilavət edəndə Quranın əhli hesab olunur. Məsələn, bax təsəvvür elə ki, bir insan deyir mən elm əhliyəm. Özünü elm əhli nisbət verir, amma elimdən heç bir pay yoxdur. Heç bir ənə, nə ə, elmə, elimlə məşğul olması yoxdur, nə elmi öyrənmə həvəsi yoxdur, nə də onda bir bilgi də yoxdur. Bu adamın belə bir insan özünü elm əhli adlandırması necə ə, gülünc olar, düzdür? Və eləcə də bax Quran əhli Və ya da digər bütün hər hansı bir peşə sahibi. Deyir ki, mən məsəl üçün e, motoristəm. Amma heç açarların nömrələri bilmir. 12-dir, 18-dir, 9-dur məsəl üçün. Bula sən e, yəni ki onun sözünün iddiasının nəsa bir e, əhəmiyyət var, yox? Həqiqi Quran əhli olmaq istəyirsənsə Qurana əməl edən olmalısan. Yəni mücərrəd olaraq Quranı oxumaq və ya hiss etmək Quran əhli olmağa kifayət deyil. Quran əhli olmaq üçün nədir? Qurana əməl etmək vacibdir. Və bundan da əlavə əlbəttə ki, yəni gözəl şəkildə oxumaq da Quranı, yəni tilavətinə gözəlləşdirən, gözəlləşdirəndir. Yəni mütləq gözəl şəkildə də oxumağı öyrənmək lazımdır. O başqa məsələ. Deməli gəldi, Allaha nəsihət, bildik ki, tövəlini həyata keçirmək, Qurana nəsihət, gözəl şəkildə tilavət etmək, oxumaq, öyrənmək, tədəbbür etmək, əməl etmək, təhriflərdən qormaq. Sonra gəlir ki, Allahın rəsuluna Allahın Rəsuluna nəsihət etmək. Yaxşı. Allahın Rəsuluna nəsihət necə olur? Qardaşlar, Allahın Rəsuluna nəsihət ilk öncə ona iman etməklə, ona itaat etməklə. Necə? Bax, bayaqki ayə Allahın Rəsuluna iman etmək də daxil buraya necə deyir? Kullun əmana billahi və məlailəkatehi və kitubi və rusulihi. Bəli, necə? Daha peyğəmbərlər də buraya gəl. Onlar Allah'a, mələklərinə, kitablarına və elçilərinə iman ediblər əçlərini onlar hamısı Allahın elçilərinə iman edirlər. Yəni birinci Allahın elçilərinə nəsihat deyəndə ən birinci nə gəlir ağlımıza? Allahın rəsuluna iman etmək. Ki, yəni Allah azza və cəlla onu özünə peyğəmbər olaraq seçib, insanların arasından çıxarıb, onu peyğəmbərliklə, risalətlə şərəfləndirib və insanlar onu peyğəmbər olaraq göndərib və biz buna iman etməliyik. Ki, yəni "Əmam yantiku anil hawa in huwa illa vahiyuh". Öz nəfsisi ilə danışmır. Onun danışıqları nədir? Ancaq ona təlqin edilən bir vəhidi. Birinci budur. Necə ki Allah azza və cəlla Qurani-Kərimdə də peyğəmbərə sallallahu əleyhi və səlləm itaat etməyin, Allah'a itaat etmək olduğunu bildirir. Bax, əgər sən, yəni iman eləyirsənsə ki, Allahın elçisidir, deməli nədir? Əmrlərinə itaat edib qadağanlarından çəkinməlisən. Bax, Allah azza və cəlla Nisa surəsinin 80-ci ayəsində vurur ki, "Və men yuti'ir-rasula faqat ata'allah." Kim peyğəmbərə itaat edərsə, Allah'a itaat etmiş olar. Gör nə qədər Peyğəmbər sallallahu əleyhi və səmmə itaat etmək nə qədər əzəmətlidir. Və Allah höccə ilə Allahın rəsuluna itaat etmək özünün itaat etmək, özünə itaat etmək kimi olduğunu bildirir. Kim Allahın rəsuluna itaat edərsə, artıq Allaha itaat etmiş olar. Əksi nə olar qardaşlar? Əksi də əks. Kim Allahın rəsuluna itaat etməzsə, ona asilik edər, əmrlərindən kənara çıxarsa, artıq birbaşa Allahı asilik etmiş olar. Allahın itaatindən çıxmış olar. Çünki Peyğəmbər öz nəfsindən danışmır axı. Bax, bizim imanımız bunun üzərinə olmalıdır. Yəni peyğəmbər öz nəfsinin istəklərindən danışmır. Onu Allah Azza və Cəla bu vəzifəyə təyin edib. Bu iş üçün onu təyin edib, seçib. Artıq sən də iman eləyirsənsə ki, bu insanı Allah Azza və Cəla bizə elçi olaraq təyin edib, özü öz nəfsindən danışmır, Allahın xəbərlərini gətirir. Deməli sənin üzərinə nədir vacib? Ona itaat etmək. Çünki sən bilirsən ki, o Allahın xəbərini sənə çatdırır. Əgər ona itaat etsən Əlbəttə. Deməsən, Allah'a də itaat etmişsə bolsa. Yox, əgər ona asi olsan, deməli sən onu göndərən Allah'a asi olmuş olursan. Və hətta bu misalı yaxınlaşdırmaq üçün dünyavi misallar da gətirə bilərik, qardaşlar. Bir dənə kral öz əyalətlərindən birinə, özünə tabe olan əyalətlərdən birinə, valilərindən birinə elçi göndərir, öz möhürü ilə yazısı, məktubu və sair hər bir şey. Elçi sadəcə nə edir? Həmen o kralın əmrini gətirir. Məsələn, falan əmr və falan şey qadağan eləyir. Artıq o elçinin yəni ki, e, belə deyək ki, burdakı vəzifəsi nədir? Sadəcə kralın xəbərini gətirmək. Düzdür? Təsərrügə gəlir vali və ya da insanları götürlər, bilirlər ki, bu elçi kralın xəbərini gətirib bunlara. Möhrü və sair hər bir şey yerində. Açırlar. Sonradan bilirsən nədir? E, e, elçi, biz sənə itaat etmərik. Biz sənin bu, bu əmri вообще heç əhəmiyyət ə, əhəmiyyətə ə, dəyər deyil bizə rəhmət də vermirik. Al bu sənə bu məktubu özündə Qasıməs. Bunlar bu elçiyə asilik ol eləmiş olurlar. Yox, elçinin vəzifəsi sadəcə çatdırmaqdır. Bunlar birbaşa kralın əmrindən çıxmış olurlar. Birbaşa onların başçısı olan kralın əmrindən çıxmış olurlar və kral onların eləcək və bu asiliklərinə görə nəcazlanılırlar. Amma yox, əksinə onlar ıı, bunu təsdiq eləyib, qəbul edib, ha bizim bunu kralın əmridir. Sağ ol elçi, sən də gətirmisən xəbəri gözəl bir şəkildə onu qarşılayırlar. Bax görəsən. Kim göndərir bunu? Kral. O, Uyğun onun etsinə münasibət göstərir. Ona hörmət eləyirlər, onun məkanını saxlayırlar, düzdür? Və onun gətirdiyi xəbəri də gözəl bir şəkildə qəbul edirlər yerinə etlər. Onda da kral da onlarda olan razı qalır, düzdür? Və bu məsələn, Vahid-ül-Ali, Allahın məsələsi daha hucadır. Allahu Əzəvəcəllə, alemlərin yaradıcısıdır, kainatı yaradır və idarə edir. Və onları yaradıb başı başıboş buraxmır. Başıboş buraxmır. Bax biz deyirik ki, Allah azza və cəllənin ad və sifətlərini, kamil sifətlərini bilməyin, öyrənməyin faydalan. Bax biz deyirik ki, Allah azza və cəllə yaradandır, müttəq qudret sahibidir, kamil elim, hikmət, ədalət sahibidir. Bax, hikmət, kamil hikmət sahibidir. Qüdrət sahibidir, elim sahibidir və o müəyyən bir məxluqat yaranıb. Müəyyən bir işlər görüb. Sistemlər yaradıb Biz hansı ki ona baxanda heyrançə düşürük, düzdür? Ola bilərmi ki, bu qədər yaradılmış işlər, nizama salınmış bu işlər boşu-boşna olsun? Biz axı deyirik, Rəbbimiz hikmət, kamil hikmət sahibidir. Kamil hikmət sahibinin çamil də məqsədləri olur. Mən boşu-boşna işlər görmürük. Onun hər bir işində nə var? Bir hikmət var. Allah və Cəllə, Allah höcrəgə insanların yaratmasında da hikmətdədir. Allah höcrəgə də o göndərdiyi elçi ilə baxı bizə xəbər verir. Allah azza ve celle insanı yaradıb və insana şuur verib. Onu digər məxluqatlardan fərqləndirib. Yaxşını, pisini insan dərk edir. Yaxşı, bu şuurun mənası nədir yəni? Allah azza ve celle sənə şuur verib. Nədir mənası? Boşu-boşdurmu? Allah azza ve celle istəsə hər şey ona məcburi bir şəkildə itəət edir. Necə ki ona asi olmayan bütün məxluqat kimi. Mələklər və s. gördüyün o əzəmətli e, dağlar Və hoxdakı galaktikalar və s. hamısı, hamısı Allah Hazza vacəllərin əmrindən bir an belə kənara çıxa bilməzlər. Hamısı müti qullardır. Amma insana bu məbbu qədər məxluqatın içərisindən insana xüsusi bir şuur, iradə və istək verir. Və o şuurun, o ağlın, belə deyək ki, ondan o şuurun vasitəsilə insan öz Rəbbini tanıyır, bilir və ona özü istəyərək Allah Hazza vacəlləni tanıyır və onu, ona ibadət edir. Allah azza ve celle həmen o elçisi ilə göndərdiyi xəbərdə də buyurur ki: mə "Və məxalaktul cinne vəl insa illəliyəbudun." Bax biz məqsədi artıq bildik. O kamil, qüdrət, hikmət sahibi Allah öz elçisi ilə bizə xəbəri göndərdi ki, mən cinləri və insanları ancaq mənə ibadət etsinlər deyə yaratmışam. Yəni biz əvvəldən də, onsuz da qəbul eləyirik, kamil qüdrət, hikmət sahibidir Allah azza ve celle və bu insanları yaratmaqındakı məqsədi də artıq öyrəndik. Kimin vasitəsiylə? Həmin o elçinin vasitəsindən, həmin o kitabın vasitəsindən. Artıq bizim də üzərimizə düşən nədir? Tabe olub, boyun əyib, nə demək? Əmel etmək. Artıq bundan sonra bu qədər belə deyək ki, Allah aziz və cəllənin qüdrətini və hikmətini, ədalətini, ilmini biləndən sonra yo, insanların ibadat etməsinə ehtiyac yoxdur. Yəni Mən bu kainatda ibadət deyə bir şey yoxdur, günah deyə bir şey yoxdur, savab deyə bir şey yoxdur. Boşu boşuna da, da heç bir elə sadəcə Allah azza vəcələ bura yaradıb bəzi fəlsəfəçilər və s. E, dedikləri kimi, yəni öz hallarına buraxıb. Belə bir şey ola bilərmi? Xeyr. Bu Allah nəyə ziddidir bu? Bax, nəyə ziddidir? Allahın kamil hikmətinə ziddidir. Allah azza vəcələnin kamil hikmətinə ziddidir ki, yəni sanki boşu boşuna iş görmüş kimi. Haşəlilə. Allah azza vəcələn hər bişi nədir? Müəyyən bir məqsədə, müəyyən bir hədəfə bağlıdır. Və sonra şeyx burada buyurur ki, Allahın Rəsuluna iman nailəşi Allah Rəsulunun gətirdiklərinin imanı. Yəni Allah Rəsulunun da gətirdiyi nədir? Quran və sünnə. Necə ki peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, buyurur ki, bilinki mənə Quran və onun mislində olan endirildi, verildi. Quran və onun misli. Yəni biz Allahın Rəsuluna iman edərkən necə iman edirik? Allahın rəsulu olduğuna və həmçinin onun gətirdiklərinin haqq olduğuna. Bu nə, nədir? Quran və sünnə. Və eyni zamanda biz Allahın rəsuluna ehtiramını gözləyirik, hörmətini saxlayırıq, nə də həddi aşmırıq. Və burada da biz e, yenə də iki e, belə deyək ki, xata yolun ortasındayıq. O da nədir? Bəziləri Allahın rəsullarına hörmət eləmir, Allahın rəsullarının qadrını, qiymətini bilmir. Yahudilər və s. kimi. Bəziləri isə Allahın rəsullarını həddindən artıq şişirdir. Bax, Yahudilər Allahın göndərdiyi peyğəmbərləri həmişə dəyərsizləşdirib də, onların hörmətini saxlamayıblar. Hətta bəzən həddi aşıb onları öldürməyə qədər gediblər. Amma nəsranilər nə ediblər? Allahın göndərdiyi elçini, rəsulu həddindən artıq şişirdib, hətta deyiblər Allahın oğludur. Üçdən üçüncüsüdür. Yəni ilah səviyyəsinə qaldırıblar, Allah səviyyəsinə qaldırıblar. Amma müsəlmanlar isə elhamdülillah hər bir məsələdə orta yolda olduqları kimi əlcədə peyğəmbərlərə sallallahu əleyhi və səlləm, yəni münasibətdə də orta yoldadılar. Biz etiqad edirik ki, onlar Allahın elçiləridir, insandılar, məxluqlardılar və yaşayırlar müəyyən müddət sonra ölürlər və eyni zamanda onlara hörmətini saxlayırıq, amma ilahallaşdırmırıq. Nə də hörmətdən də salmırıq, dəyərsizləşdirmirik. Hörmətini saxlayırıq. Amma bax Yahudilər hörmətdən salırlar, nəsranilərsə nə dey? Tamamilə şiirdirlər. Ona görə də bizim ümmətdən də kim ki, peyğəmbər sallallahu alayhi və sallamın hörmətini saxlamaz, onun layiqincə dəyərləndirməz, onlar yahudilərə bənzəyənlərdir. Və kim də ki, Allahın rəsulunu ilahlaşdırar, ilahlıq sifətlərini verər, ona dua edər, ona yardım diləyər, şəfaət diləyər və sair, artıq nəsranların əməlinə edib peyğəmbəri sallallahu əleyhi və səlləmi olduğu mərtəbədən yuxarı qaldırıb ilahlaşdırıb Allaha şərik qoşmuş olurlar. Ona görə nədir? Biz də Əhlüssünnə vəl-cəmaə olaraq yenə də müsəlmanların içərisində də nədir? E, burada orta yoldayıq. Necə ki ümmətlər içərisində müsəlmanlar orta yoldadır, bax eləcə də müsəlmanlar içərisində də Əhlisu nə olacağını bax bucbur orta yoldadır qardaşlar. Yəni bizim Peyğəmbər sallallahu əleyhi və səlləmə qarşı yəni əməlimiz nədir? Onun əmrlərinə itaat etmək, qadağalarından çəkindirmək, çəkinmək və çəkindirmək və həmçinin onun sünnətini həyata keçirmək, sünnətini yaşamaq və yaşatmaq. Bax bu sünnət deyəndə qardaşlar Bəzən elə insanlar var ki, bu sünnəti sanki ikinci dərəcəli bir əməl kimi görürlər. Yəni ki, sünnəti də tərk edə bilərsən, sünnətdə də problem yoxdur. Falan şey deyəndə sünnətdə Bəs biz niyə əhlüsünnəyik? Və bayaqki məsələyə. Bəs niyə əhlüsünnəyik? Biz niyə əhlüsünnə adlanırıq? Çünki özümüzü sünnəyə nisbət edirik və o sünnələrə, sünnələrə riayət etdiyimiz üçün sünnə əhli adlandırırıq özümüz. Düzdür? Və bucün adlanıb və doğru yolda budur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm o sünnələri əməl etmək üçün tərk etmək üçün deyil yəni. Sünnətdirsə, o demək deyil o əhəmiyyətsizdir. Xeyr. O elə ən əhəmiyyətli olan odur. Sən Peyğəmbər sallallahu əleyhi və səlləm yoluna getməlisən, ona əməl etməlisən və dircəltməlisən, yaymalısan. Və həmçinin unudulmuş sünnətlər var. Yəni sünnətlər var ki, onlar yəni uldulub, sən o sünnətləri qaytarmalısan, insanlara xatırlatmalısan, yaşatmalısan. Və bu Peyğəmbər sallallahu əleyhi və səlləmə iman etməkdir. Peyğəmbər sallallahu əleyhi və səlləmə nəsihətdir. Peyğəmbər sallallahu alayhi və sallama nəsiət. Necə olur? Peyğəmbər sallallahu alayhi və sallam sünnəsini yaşamaqla, Peyğəmbər sallallahu alayhi və sallam sünnəsinə dəvət etməklə, onu yaymaq və qoruyub saxlamaqla. Və bunlar hamısı nədir qardaşlar? Peyğəmbər sallallahu alayhi və sallamın ümmət üzərində olan haqqlarındandır. Peyğəmbər sallallahu alayhi və sallam buyurdu ki: "Naddarallahu imran semia ma qalati fa wa'aha hə və hifidaha hə və ballaghaha." Hə. Deyir Allah o insanın üzünü parlatсын. Müjdəyə bax. E. Allah odur insan üzünü parlatsın, nurlandırsın, ağa çıxartsın. Mənim məqalə, mənim bir sözümü eşidir, onu anlayır, ezbərləyir, yəni düzgün başa düşür. Düzgün başa çədirsə, onu təbliğ edir, yayır başqasına, başqalarına da çatdırır. Gör bunun mükafatına bax. Yəni sən onu öyrənməyin, nədir, e, onu həvsləndirməyin və çatdır insanlara yaymağın sənin üçün bir müjdədir. Əgər sən sünnəni, yəni yayanlardansansansa və bil ki, bunun üçün Peyğəmbər sallallahu əleyhi və səlləm dilindən müjdə var. Nə darallahu imran. Allah o insanın deyir, üzünü nurlandırsın, üzünü parlaşsın. Və həmçinin itaat də deyəndə Peyğəmbər sallallahu əleyhi və səlləmə itaat, itaətin çox böyük əhəmiyyəti var, qardaşlar. Gencəki hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Kull ümmətim daxil olurlar cənnətə illə men əbə. Bütün ümmətim cənnətə girəcək. Ancaq üz döndərlərdən başqa. Qalū yā Rasūlullāh wə men yaʿbə? Deyilək ey elan etci, bəs üz döndərənlər kimdir? Qāla men atāʿanī daxala al-canna wə men aʿṣānī faqaṭ əbə. Kim ki mənə itaat edərsə, cənnətə daxil olar. Kim mənə itaat edərsə cənnətə daxil olar. Kim mənə əsli gedərsə, aslıq üz döndərmişdir. Bax. Peyğəmbərə nəsihət, yəni ona itaat etmək Onun yolunu getmək, onun qadağan etdiklərinə çəkinmək, və bu peyğəmbərə nəsiyyətdir. Yaxşı, əksi nə olacaq? Əksini əksini etsən, ona asılı getmiş olarsan, onun üzünü döndərmiş olarsan. Və Allah qorusun, axırı da nədir? Cəhənnəmə aparan bir yoldur. Və həmçinin qardaşlar, peyğəmbər sallallahu əleyhi və səlləmə sevmək. Biz dedik ki, Allahı ən çox sevirik və sevməliyik və Allah azabəcələdən sonra Sevdiklərimiz də Allah üçün sevirik. Və bu Allah üçün sevdiklərimizin də başında Peyğəmbər sallallahu alayhi və səlləm sevgisi gəlir. Allahı ən çox sevirik. Allahdan başqalarını Allah üçün sevirik. Allah üçün sevdiklərimizin də başında kim gəlir? Peyğəmbər sallallahu alayhi və səlləm gəlir. Biz Peyğəmbər sallallahu alayhi və səlləmi özümüzdən, malımızdan, övladlarımızdan, valideynlərimizdən də çox sevməliyik. Yəni ki, hədislərin birində səhabə buyurur ki, biz Peyğəmbər sallallahu əleyhi və səlləm ilə bərabər idik və od yer Ömər Ömər ibn Hattab radiyallahu anhun əlindən tutmuşdu. Fa qala lahu Umar. Umar radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə: "Ya Rasulullah, ey Allahın nəsisi" deyir. "La anta uhibbu ilayya min kulli şey'in illa min nafsi." Sən deyir, həqiqətən mənim üçün hər şeydən sevimlisən. Ancaq öz nəfsimdən başqa, yəni özümü səndən çox sevirəm. Yəni özümdən başqa bütün malım, dövlətim, övladlarım, valideynim hamısından çox sevirəm səni. Peyğəmbər sallallahu əleyhi və səlm deyir ki: Ömər radiyallahu anhuya, "La walladhi nafsi bi yadihi hatta akuna uhibba ilayka min nafsik." Deyir ki, "Xeyr. Nəfsim əlində olana and olsun ki, Hətta mən sənə özündən belə sevimli olmayınca, yəni burada söhbət kamil imandan gedir. İmandan gedir ki, yəni e, Peyğəmbər sallallahu əleyhi və səlləm sən sevmədən iman etmiş sayılmırsan. Və yəni, bu zaman Ömər radiyallahu nə deyir? Faqala lahu Umar, Umar radiyallahu deyir ki, fa innahu al-an həqiqətən indi vallahi, sonra and içir. Deyir həqiqətən indi vallahi Allahı and olsun ki, Lə əntə hubbə lī min nəfsə. Sən deyir mənə özündən də sevinlisən. Təətin sürətinə baxın qardaşlar. Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verən kimi dərhal deyir ki, artıq sən mənə özündən də sevinlisən. İndiyə kimi bilmirdi Peyğəmbər sallallahu əleyhi və səlləm sevməyin bu qədər vacib olduğunu. Deyirdi: "Ey Allah rəsulü, mən səni hər kəsdən çox sevirəm. Amma bir dənə özümdən var. Özümü səndən də çox sevirəm." Yəni bu əslində insanlar arasında olan normal bir, eee, sevgi bağıdır. İnsanlar Bir-birlərini sevilər, amma əslində özlərini hamıdan çox sevilirlər, düzdür? Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Məşhurdur bu hədis qardaşlar. Peyğəmbər sallallahu əleyhi və səlləm Ömər radiyallahu anhu deyir ki, "Əl-Ənə Ya Əmr." Və hində oldu, Əmr. Bu nədir? Məşhur hədisdir. Bu bu hissəsi lap çox məşhurdur. Yəni bir şey hətta bu Ərəblərdə bir misal halına gəlib. Nə isə bir şey yarımçıq olur. Oishi tamamilədir al-an ya Omar. Al-an. Bax indi oldu. Bax indi oldu. Yəni Ömər radiyallahu anh burada Peyğəmbər sallallahu əleyhi və səmmidir. Hər şeydən artıq söz çox sevdiyini etiraf edəndən sonra Peyğəmbər sallallahu əleyhi və səmmidir. Bax indi oldu. Artıq sənin burada əslil nədir? İmanı yerinə yetir. Yəni ən kamil artıq iman budur. Peyğəmbər sallallahu əleyhi və səmmidir hər kəsdən çox sevmək. Deməli biz Peyğəmbərə nəsihət deyəndən nəzər tutur qarışdı. Bax bunların hamısı. Peyğəmbər sallallahu əleyhi və səlləm gəldi Allah nə etsidir, dəvətli nədir və vəzifəsini tamamladı getmir. Bizim üzərimizə düşən nədir? Peyğəmbər sallallahu əleyhi və səlləmə itaat etmək. Əmlərini yerinə yetirmək, qadağanlardan çəkinmək, onu sevmək. Və necə də sevməyəsən, qardaş. Sənin bir təsəvvürün elə ki, yəni adicə hətta ə, bu dünyada misallardan götür. Yəni sən ə, bir insan sənə bir yaxşılıq eləyir. Sənin hər hansı bir problemdən səni çıxardır. Sən onu ömrü boyu unutmursan. Onun yaxşılığını ömrü boyu unutursan. Həmişə sevirsən onu, həmişə hörmətini saxlayırsan. Adi dünyavi işlərdə və yaxud da ki, bunlardan da ən e, e, belə deyək ki, böyüyü, sən cahil idin, səni kimsə hidayətə səbəb olur. Düzdür? Səni dəvət eləyir, səni Allahı tanıdır, Allahın Rəsulunu tanıdır, Allahın yoluna tərəfə sənsə o sevirsə, həmişə hörmətini saxlasan. Adi bax bizim kimi insanların arasında. İnsan təsəvvür elə ki, peyğəmbər sallallahu əleyhi və səlləm sənin ümumən Bu Allahı tanımaqında olan ən birinci müəllimdir. Ən birinci yol göstərən odur. Allahın elçisidir. Bütün bax ümmətdə olan, bu min yaşayan insanlar arasında nə qədər ki iman edən var, nə qədər ki xeyir iş görən var, nə qədər ki peyğəmbər sallallahu əleyhi və səlləm verdiyi xəbər, yəni e, xəbərlərə iman edib, onun əmrlərini yerinə yetirib, qadağanlardan çəkinənlər var, hamısının əcrindən peyğəmbər sallallahu əleyhi və səlləm var. Və hamısı bu ümmətin hamısı peyğəmbər sallallahu əleyhi və səlləmi sevməlidir. Özünü isə sevməli, bax Ömər (r.a.) onu sevdiyi kimi. Hər kəsdən, hər şeydən çox. Hər şeydən, hər kəsdən çox. Sün ki, sənin bax bu dünya həyatındakı saadetin və axirətdəki inşallah Allah bizləri onlardan əsinsin. Saadetinin səbəbçarı Peyğəmbər sallallahu əleyhi və səlləmdir. Yəni sənin səbəbçarı odur. Sən onu necə də sevməyəsən, sən onu hər kəsdən, hər şeydən, hətta özündən belə çox sevməlisən. Və bu bizim üzərimizə olan vaciblərdən biridir. Və eyni zamanda nədir bu peyğəmbərə sallallahu əleyhi və səlləmə nəsihət də buraya. Yəni daxil. Yəni biz peyğəmbər sallallahu əleyhi və səlləmə nəsihətimiz budur. Yəni onun əmrlərini yerinə yetirib, qadağanlardan çəkinmək, sevmək, sevdirmək, peyğəmbər sallallahu əleyhi və səlləmün gözəl əxlaqını, kamil əxlaqını insanlara çatdırmaqdır. Onu sevənləri sevməlisən, onu sevməyənləri isə sevməməlisən. Kim ki peyğəmbər sallallahu əleyhi və səlləmə sevir, biz də onu sevirik. Kim ki peyğəmbər sallallahu əleyhi və səlləmə sevmir, biz də onu sevmirik. Kim ki peyğəmbər sallallahu əleyhi və səlləmə hörmətin saxlayır, biz də ona hörmət saxlayırıq. Kim ki saxlamır, biz də onu saxlamırıq. Kimliyindən asılmayırıq. Kimliyindən asılmayırıq. Peyğəmbər sallallahu əleyhi və səlləmə sevən sevirik, sevməyəndə sevmirik. Düs dostluğumuzu, düşmənçiliyimizi bunun üzərində qururuq. Və bu bizim imanımızdandır. Və bunu da fəxr edirik. Peyğəmbər sallallahu əleyhi və səlləmə sevməyəni biz dünənəndən sevmirik. Yəni və ya, hörmət eləməyəni biz dünənəndən hörmət eləmirik. <coughs> Və hətta onun əxlaqına əxlanqlanmaq, qardaşlar. Peyğəmbər sallallahu əleyhi və səlləm-in gözəl əxlaqı ilə əxlaqlanmaq. Həqiqətən Peyğəmbər sallallahu əleyhi və səlləm e, gözəl əxlaq sahibi idi. Allahu əzə vəcəl də bu halda xəbər verir ki, və innəka la'alā xuluqin azim. Sən həqiqətən əzəmətli əxlaq üzrəsən. Allahu əzə vəcəllə bunu xəbər verir. Sən həqiqətən böyük əxlaq üzrəsən. Peyğəmbər sallallahu əleyhi və sələmin əxlağı nə idi? Ən gözəl əxlaq idi. Ona görə kimdən kiminlə nəsibində varsa, kim Peyğəmbər sallallahu əleyhi və sələmin əxlağına nə qazana bilirsə, əmin olsun ki, nə olacaq? İnsanlar arasında da, Allahın qatında da nədir? Onun hörməti atacaq. Nə qədər bacarırsan Peyğəmbər sallallahu əleyhi və sələmin əxlağına əxlaqlan. Bu sənin üçün baş ucallığıdır dünyada da, axirətdə də. Ədəbiylə ədəblənmək, həmçinin Peyğəmbər sallallahu əleyhi və sələm hədislərindən birini buyurur ki, "İन्नə məbu'ithu li utammima makariməl əxlaq." Mən deyir üstün əxlaqları tamamlama tamamlamaq üçün göndərilmişəm. Bax bir var normal əxlaqlar, normal ədəb, əxlaq, normal. Bir də var ki, məkərimul əxlaq. Əxlaqların da ən üstünü, ən dəyərlisi. Ən dəyərlisi. Bu dünyada sən insanlar arasında münasibətdə ən üstün əxlaq nümunəsi nəyi çəkə bilərsən? Bax peyğəmbər sallallahu əleyhi və səlləm onu tamamlamaq üçün göndərilir. Peyğəmbər sallallahu əleyhi və səlləm də onun ən kamilidir. Bu şişirtmə deyil, qardaşlar. Burada nə quluv yoxdur nə şiitməy oxdur. Nə də yəni ki e, haqsız olan bir, yəni ki tərif yoxdur. Tam yerində 100 yüz peyğəmbər sallallahu əleyhi və səlləmin əxlağı budur. Ən üstün əxlaq nümunəsi. Yəni bunu peyğəmbər sallallahu əleyhi və səlləmin sirasına e, baxanlar, peyğəmbər sallallahu əleyhi və səlləmin sinasına oxuyanlar bunu hamısının görə bilərlər. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm qətiyyən heç kimə incitməzdi, heç kimin qəlbinə dəyməzdi. Yəni ki, nə böyükləri, nə kiçiklər. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm bunu bizlərə hədislərində də, yəni ki, bizlərə bildirib. Hədislərin birində buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm: "Mən ləm yərham səğîrana və yəqqir kəbîrana leysə minnə." Bax hədisə bax. "Mən ləm yərham səğîrana" kim bizim balacalarımıza rəhmətməz, "və yəqqir kəbîrana" böyüklərimizə hörmət etməz, onların o viqarını qorub saxlamazsa, "fə leysə minnə" bizdən deyil. Gör, bu əxlaq məsələlərinə ədəb məsələlərinə, rəhmət məsələlərinə necə önəm veririb. Yəni ki, ona görə də biz nə deyirik? Əminliklə gəti bir şəkildə biz bilirik ki, həqiqətən peyğəmbər sallallahu əleyhi və səlləm ən üstün əxlaq sahibidir. Sonra peyğəmbər sallallahu əleyhi və səlləmi sevəndən sonra onun hörmətini saxlayıb, sonra peyğəmbər sallallahu əleyhi və səlləm dostları, peyğəmbər sallallahu əleyhi və səlləm əhl-i beyti, ailəsi, sahabələri, bax onları da sevirik. Onların hörmətini saxlayırıq. Peyğəmbər sallallahu əleyhi və səlləmə aid olan, Peyğəmbər sallallahu əleyhi və səlləmə yaxın olan hər bir şey sevə, belə qısacası belə. Sahabələrdir, Peyğəmbər sallallahu əleyhi və səlləm dostlarıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm sevdiyimiz üçün onun dostlarını da sevirik. Peyğəmbər sallallahu əleyhi və səlləm sahabeləri ümmətin ən xeyirləridir. Ümmət burada icmalidir və biz onları sevirik. Və biz onların hörmətini saxlayırıq. Və Əhli Beytidir, Peyğəmbər sallallahu əleyhi və səlləm ailəsidir. Biz onları sevirik, hörmətini saxlayırıq, dəyərini qoruyuruq. Və bu məsələdə də yenə də 2 əhlisinin olacağıma 2 firqa arasındadır. Bir firqa Rafizilər kimi peyğəmbər sallalləyhəssəlmin əl-beytini ucaldır, sahabelərini isə aşağılayırlar. Təhkir edirlər, söyürlər, lənət deyirlər. Əl-beytini çox ucaldırlar, hətta ilah səviyyəsinə qaldırırlar, dua edirlər və s. Şirkqoşlular düzdür? Və və sahabelərinin illər bir neçəsi istisna olmaqla çoxsunu münafətlikdə, yalançılıqda və s. və s aşağılırlar. Bir qismi isə səhabələrdən bəzilərinin yüksək tuturlar, amma Allah rəsulunun sallallaysam əhl-beytini aşağılırlar. Bax gördün, ortanı tutmaq yoxdur. Amma əhli sünnə cemaat bu məsələdə orta mövqeydədir. Peyğəmbər sallallaysam əhl-beytini sevirik, hörmətini saxlayırıq. Və eləcə də Peyğəmbər sallallahu əleyhi və səhabələrini sevirik və etiqad edirik ki, əhlüsünnə vilal cemaət etiqadıdır ki, bu səhabələr ümmətin ən xeyirləridir, ən fəziletləridir. Və Peyğəmbər sallallahu əleyhi və səhəbətlərinin minlərlə ki, "Lə təsubbu əshabi. Mənim səhabələrimi sevməyin." Subhanallah. Peyğəmbər sallallahu əleyhi və səmi ki, "Mənim əshabımı sevməyin." Onlar Peyğəmbər sallallahu əleyhi və səmin əshabını sevirlər. Peyğəmbərin açıq aydın əmrinə müxalif çıxırlar. Lətosu bu əshabi, mənim əshabımı söyməyin Uhud dağı qədər deyir. Qızılınız olsa və onu sədaqə versəniz, bu hadisə əzəmətinə bax. Uhud dağı boyda deyir qızılınız olsa, onu deyir sədaqə versəniz, mənim sahabelərimin bir ovuc və ya yarım ovucu verdiyin sədaqəyə belə çata bilməz. Göz təziyyətə bax. Və biz nə edəməliyik ona görə peyğəmbər sallallahu ələyhissəmm sahabelərin hörmətini qoruyub saxlama- saxlamalıyıq, onları sevməliyik, qardaşlar. Həmçinin də Əhləbeytini və onların yolunu tutub getməliyik. Onların təvəssülünə, təvəssülünü özümüzə nümunə götürməliyik. Onların yolunda getməliyik. Deməli, bura kimi 3-ünü götürdük. Sonra gəlir 4-cü olaraq müsəlmanların imamları, rəhbərləri. Müsəlmanların rəhbərləri və bizim müsəlmanların rəhbərinə, rəhbərlərinə necə olur nəsihətimiz? haq üzərində onlarla yardımlaşmaqla. Biz onlara yardım edirik, haqq üzərində onlara itaat edirik. Çünki asilikdə itaat yoxdur. Asilikdə itaat yoxdur. Allaha qarşı asilikdə məxluqa itaat yoxdur. Biz gözəl işlərdə misal məanların rəhbərlərinə itaat edirik və onlara yardım edirik. Başqalarını da buna nədilə təşviq edirik. Və onlara qarşı çıxmırıq və onlara gözəl bir şəkildə, yumşaqlıqla Riskənə nəsihətlər edirik. Minbərlərdən yox. Sosial mediyalardan yox. Facebook, Instagram və sair açıp oralarda güyəki rəhbərə nəsihət edir. Bu nəsihət deyil, qardaşlar. Hətta sən özün kimi adi bir sıravı bir insana insanlar arasında hamının gördüyü bir yerdə nəsihət edəndə o səndən bunu qəbul etmir. Əksinə bu nəsihət yox, bu alçatmaq, rəzil etmək mənasına gəlir. O səndən qabaq necə ola bilər ki, bir böyük bir xalqın rəhbərinə sən nəsihət edirəm deyib milyonlarla insanların qarşısında nə deyə, güya ki xətalarını bildirirsən və səhr güya ki nədir, bu doğru deyil. Nəsiət nədir? Nəsiyyətin ədəblərindən odur ki, yəni birincisi təhqiqdə olmalıdır, ikincisi uyğun bir adam nəsihət etməlidir və sənin nəsihətinin e, qəbul olması üçün sən gözəl bir şəkildə, yumşaqlıqla, leylənlə. Çünki sən xeyir istəyirsənsə, nəsihət nədir? Bax görsən, nəsihətin əvvəldən də gəlir. Sənin qəlbində birincisi başlayır, xeyir istəmək formalaşır səndə, xeyir istəməkdir. Və qarşı tərəfə bunu ötürürsən, xeyri istəyirsən ona. Və nəsihət edirsən, tutaq ki, dinlə ona nəsihət edirsən. Sən istəyirsən ki, sənin nəsihətindən o faydalanсын, düzdürmü? Xeyir istəyirsən çünki ona. Ona görə nəyin eləməsən, maksimum çalışmalısan ki, elə eləyim ki bu mənim nəsihətimdən faydalanсын. Çünki sən xeyir istəyirsən axı. Onu biabur etmək, ayıplarını açmaq və ya tənqid etmək istəmirsən ki, nəsihət et. Adı, adından bəlli nəsihət. Yəni sənin qardaşın üçün xeyir istəməyinə yəni, nəsihətin tərəflərindən bir də odur ki, yəni sənin qardaşın üçün xeyir istəməyindir. Sən də bu qardaşın üçün xeyir istəyirsənsə, elə etmə, sən görsən mən bunu qəbul etsin. Sən təsəvvür elə ki, bu ölkənin başçısı O bu da insanların başçısıdır. Sən ona görə necə diqqətlə eləməlisən nəsiyət et ki, nə o bundan yanlış anlayar, anlamasın və bunu qəbul etməyə yaxın olsun. Deyək ki, bir dəfə xəlifələrdən birinin yanına bir dənə ona etiraz edən biri gəlir, girir. İndi atlar yaddan çıxıb. Yəni ona belə sərt sözlərlə yaxınlaşır. Deyək ki, biraz asta ol, sakit ol. Sən deyirsən, Musa dan xeyirli deyəsən, mən də Firondan şərlidirəm. Haciyəc oğlan ha? bax deyir. Allah azza vəcələ deyir: "Musa'nı dil Firavuna gedəndə dedi ki, onla yumşaq söz deyin. Yumşaq bir şəkildə onla, yəni danışın, ona nəsihət edin." Mən deyir: "Firavunla şərli deyiləm. Sən də Musa'dan xeyirli deyəsən." Ona həddini bildirir. Yəni sən təsəvvür elə ki, insən ölkənin başçısının, rəhbərinə hələ birinci nəsihət etmək bir məqamında sən olmasan, hər kəs nəsihət eləmir ki, düzdür? Acı insanların içərisinə götür. İndi ona birinci nəsihət edəcək Uyğun bir adam almalıdı, o da gözəl bir şəkildə eləməliydi. Ən birincisi nədir? Gizlidik. Ona görə bu günlər bəziləri deyir ki, "Alda bu Bolqara əhliyyətli alimləri deyirsən, falan ölkədə başçı niyə nəsətirəmirlər? Niyə nəsə? Nəsiyyət? Bunlar nəsiyyəti necə nə olduğunu əslən bilmirlər." Yəni əgər o alim çıxıb insanların qarşısında bunu bəyan eləsə, bu nəsiyyət olmur ki heç. Sən nə bilirsən ki nə? Sən gözəl zənnində ol. Sən ona görə bax keçən dəfə də biz ə keçən dərslərimizdə keçən də şeyx Süleyman Ruhu ilə Əfzullah da vururdu ki, indiki cəvanların bəzi ümmətimizdən insanların bələlərindən biri odur ki, özlərinə qarşı gözəl zənd olurlar. Ümmətin alimlərinə qarşı pis zənd olurlar. Bax, özlərinə qarşı gözəl zəndə ömrünü, gözünün nurunu, İslamın yayılmasında, təvhidin qorunmasında, dəvətdə yəni xəjdiyən İnsanlara nə deyirlər? Pis cəndilər olurlar. Sən gözəl zənn elə. Biz zənn edirik ki, bizim alimlərimiz gözəl bir şəkildə öz dövlət başçılarına, rəhbərlərə nəsihətlər edirlər. Və əslində sənin üzərinə düşən budur. Yoxsa bunlar elə başa düşürlər ki, o bəziləri e, YouTube-da və sair minberlərdən çıxıb qoşanlar kimi ixvanlar, hizbələr və sair sururilər. Küyəcə nəsihət elən o çıxır minbərdən hakimlərə qarşı nələr gəldi danışırlar, təhkir eləyirlər, təkfir eləyirlər olar. Adullar buna şey qocaq insandır. Nəsihət belə olmur. O nəsihət deyə. Yəni. Am bizizəmizdə düşən nədir? Rəhbərlərə yaxşı işlərdə itaat etmək, onlara yardım etmək və onlara dua etmək. Bax dua. Allahla öz aranda rəhbərə dua et. Məhəmmədtdən gəlir səfər etmirəmsə deyir ki, əgər bir dənə belə olsa qəbul olunan duanın ol olduğunu bilsəydim, onu rəhbər üçün edərdim. Çünki rəhbərin islahı əhalinin islahıdır. İnsanların islahıdır. Rəhbər yaxşı olarsa insanlara da yaxşı tövsiyələr verir, yaxşı yola yönəldər onları. Pis olarsa pis. Sən ona dua elə. Allahla öz aranda. Dua elə və gerisini də Allah'a bıraq. Və onun üçün Allahdan müvəffəqiyyət istə, istə və insanlara da bunu təşviq elə. Sonra gəlir 5-ci olaraq sonuncu müsəlmanların siravillərinə nəsət etmək. Yəni ümumi əhaliyə. Ümumi əhali dedikdə qardaşlar burada amətum nədir? Yəni rəhbərlərdən başqa hər kəs buraya daxildir. Rəhbərlər və rəhbərlərdən başqa olan hamısı nədir? Siravi müsəlmanlar əhali hesab olunur və onlara da Ə müslümanların o ümumi toplumlara nə dini nəsihət etmək bizim üzərimizə düşür. Və onlara da nəsihət necə o qardaşlar? İlk öncə onların xeyrinə olan işləri onlara yönəltməklə. İstər dünyada, istər axirətdə. Yəni istər dünya işlərində, istər axirət işlərində onların xeyr xeyirli onlara xeyirli işlərə yönəltmək. İrşad etmək, təbliğ etmək, onlara xeyri öyrətmək dini və dünyavi işlərini öyrətmək. Yəni burada da yenə nədir? Elimlə olmalıdır. Elimsiz insan başqasına bir şey öyrədə bilməz. Sən birincisi özün öyrənməlisən, əməl etməlisən, sonra da digər müsəlmanlara bunu nədir? Öyrətməyə çalışmalısan. Bu da nədir? Yenə də elimlə olur. Və həmçinin onların ayıplarını örtmək, qardaşlar. Və müsəlmanlara nəsiyyətdən biri odur ki, onların ayıplarını örtmək. Yəni sən onlara nə isən, açıb ə, tökmürsən insanlara onu hər hansı bir onun bir ayıbı varsa və s. buna nəsib etə bilərsən, ona doğru yolu göstərə bilərsən, amma bunun onu insanlar arasında biabur etmirsən. Və həmçinin ehtiyaclarını aradan qaldırmaq. Onların hər hansı bir ehtiyacında onlara yardım etmək. Və düşmənlərinə qarşı onlara yardım etmək. Düşmənlərinə qarşı onlara yardım etmək, onları əzib alçatmasına izin verməmək və onları müdafiə etmək və onları aldatmamaq. Bax müsəlmanlara nəsihət. Nəsihət nədir? Xeyir istəmək. Sən aldatmamalısan. Bax hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm buru ki, "Mən həmələ əleynə silah fəleysə minnə. Kim bizə qarşı silah qaldırarsa bizdən deyildir. Mən ğaşşənə fəleysə minnə. Kim bizi aldadarsa bizdən deyil." Bax, müsəlmanlara qarşı nəsihət etmək. Nəsihət etmək nədir? Xeyir istəmək. Səndənə nəmansan, Umar aldatmamalsan. Onları aldatmamalsan, yalan danışmamalsan, doğru danışmalısan. Necəki peyğəmbər sallallahu əleyhi və səlləm dediyi kimi: "Mən ghaşşənə fəleysə minnə. Kim bizi aldadarsa, bizdən deildir." Və həsəd etməməlisən. Həsəd etməməlisən. Necəki tərəflərdən də bəziləri ki, hasid, hasəd edən Allahın nemətinin düşmənidir. Həsəd, həsəd nədir? Həsəd qardaşında olan bir nemətin ondan getməsini istəməkdir. Mücərrədən, hətta Şeyx ibn Seyyid Ər-Rəhiməhullah deyir ki, mücərrədən, hətta hətta ondan getməyini istəməsən belə, qardaşında olan hər hansı bir neməti xoşlamamaq belə, qardaşıma Allah nemət verib, istənilən bir nemət olsun. Mal, mülk, gözəllik, güc, elm və s. hər hikmət nə istir olsun, fərqi yoxdur. Sən Xoşlamırsansa bunu onda bu artıq həsətdir. Bu artıq həsədə daxildir. Yəni sənin qardaşına nəsiyyətin sənin qardaşvə nəsiyyəti və daxildir ona həsəd etməmək. Çünki nədir? Nəsiyyətin əslində nədir? Xeyir istəmək. Sən necə xeyir istəyirsən ki, qardaşıma həz edəsən? Allah qorusun. Və Allahın verdiyi nemətə məsəl etiqad eləyirsən, iman eləyirsən ki, bütün nemətlər Allahdandır. Bax. Bütün nemətlər, bütün bülğülər Hər kəsə verən Allahdır. Sən necə ola bilərsən ki, qardaşına Allahın verdiyi hər hansı bir nemətə fərqi yoxdur. Necə həsəd edə bilərsən? Necə bunu götürməyə bilərsən? Deməli, sən qardaşına yaxşılıq istəmirsən, xeyrini istəmirsən, əksinə pisliyini istəyirsən. Vaxtda da bir çox hədislər var. Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərinin birində buyurur ki, "Lə təbəğədu və lâ təhasədu və lâ tədaberu və kunu ibadallahi ixvana." Bir-birinizə nifrət etməyin. Bir-birinizə həsəd etməyin. Bir-birinizə arxa çevirməyin və ey Allahın qulları qardaş olun. Bax fikir ver. Hamısı bax bu nəsihətə daxildir. Bir-birinizə nifrət etməyin. Sən nəyə görə qardaşdan içə nifrət etməlisən? Sən onun üçün xeyir istəyirsən. Nifrət etməməlisən. Əksinə sevməlisən. Sevməlisən. Özün üçün istəyəni onun üçün də istəməlisən. Həsəd etməməlisən. Bu bir-birinizə həsəd etməyin deyir. Bir-birə arxa çevirməyin. Yəni yardım eləyin, bir-birizə dəstək olun, bir-birinizi müdafiə eləyin. Sənin qardaşın kimsə sənin yanında qıbətli eləyir? Qoyma qıbətli ensin qarşınan. Sən onun yaxşı tərəflərini xatırla, yaxşı tərəflərini zikr elə. Yəni, niyə qıbət edirsən? Onun axı bu, bu məsələ üçün yaxşı tərəfləri var. Ümumən qıbət etmək haramdır. Qıbət nədir? Qulun eşidəcəyi zaman, insan eşidəcəyi zaman xoşuna gəlməyən şeyi zikr eləməyin. Bax bunlar qardaşlar, bunlar gözəl əxlaq nümunələridir. Və bunların da hamısının kamil formasında Peyğəmbər sallallahu əleyhi və səmməd var və bizi çaxtırıb və səhabələrinə öyrədib. Səhabələr arasında bu nümunə olub. Biz də buna nə etməliyik? Reyyət etməliyik. Bax hədislərimdə Peyğəmbər sallallahu əleyhi və səmməd bu incəliyi necə bizə xatırladır? Lə yüminu əhədukum hətta yuhibba liəxihī ma yuhibbu li-nəfsih. Sizdən biriniz özü üçün istədiyini Qardaşı üçün istəməyincə iman etmiş sayılmaz. Yəni, Həssəfət burada nədir? O imanın kamilliyindən, gözəlliyindən gəlir. Bax, gör əzəmətə baxı, sözün əzəmətinə bax. Yəni özün üçün nə istəyirsənsə, qardaşın üçün də onu istə. Özün üçün nə? Bunu da əksindən biz də götürürük. Özün üçün nə istəmirsənsə, qardaşın üçün də onu istəmə. Özünə nəyi layiq görürsənsə, qardaşın üçün də onu layiq gör. Özünə nəyi layiq görmürsənsə, qardaşı üçün də onun layiq görmə. Əgər bu sifətdəndə olmazsa, kamil iman sahibi olmasan. Yani, Amımız kamil iman sahibi olmaq istəyirik, düzdür? Bax bu hədis bizim üçün bir mizandır, bir tərəzidir. Müslümanlar qardaşdır. Bu peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qardaş olun ey müslümanlar. Ey Allahın qulları, qardaş olun deyir. Bir-birinizə həsrət etməyin. Bir-birinizə nifrət etməyin. Bir-birinizə arxa çevirməyin. Qardaş olun. Allah zəvəjələ aidir innaməl mu'minun ixva. Həqiqətən möminlər qardaşdır. Həqiqi qardaşlıq, iman qardaşlığı qan qardaşlığından nədir bu üstündür. Qan, qan qardaşın ola bilər ki, sənin düşmənin olar. Allahın dininin düşməni olar. Sənlə savaşağ, sənə nifrət eləyər. Amma din qardaşı isə belə deyil. Din qardaşı sənə nifrət etmir. Həqiqi din qardaşlığından gedir söhbət. Sənə nifrət etmir. Səni yardımsız qoymur, sənə arxa çevirmir, sənə həsəd etmir. Özü üçün istədiyini, sənin üçün istəyir. Allahu Əkbər. Gör, sifətlərə hələ bunlar bir hissəsidir, bir qismidir. Bunların sayını artırmaq olar. Nə qədər? Bütün kamil sifətlər qardaşlar arasında nədir? Var. Hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Mü "Müslümanlar möminlərdir, bir cəsəd kimidir." Bax, bir cəsəd kimi. Bir bütün. Onlardan deyir, birinin bir ağrısı olarsa bütün cəsəd deyir bunu hiss eləyir. Sə görəsən bədən acıya bir narahatçılıq olur, bütün bədən qızdırma içərisində ona reaksiya verir. Bütün bədən bunu hiss eləyir. Bütün bədən narahat olur ki, mənim hansısa bir hissəm nədir? Narahatdır. O narahatlıqdan qaldırmaqdan ötəri. Müsəimlərlə də peyğəmbər sallasan bax buc bir bütöv bir cəsada bənzədir. Yəni bir cəsəd təsəvvür elə bilərsiz ki, başı o tərəfdədir, ayaqları bu tərəfdədir, ürəyi o tərəfdədir, bir-birindən ayrı, parçalanmış şəkildə Belə bir bədən düşünə, bil düşünə bilərsiz qardaşlar. Xeyr, bu artıq parçalanmış, məhf olmuş, ölmüş bir bədən ola bilər. Bəs, bəs müsəlmanlar da peyğəmbər sallalləhənsin bir cəsədə bənzədirlər. Bə. Müsəlmanlar deyir, bir cəsəd kimidir. Yəni bir olmalıdırlar. Ola bilər ki, içlərindən bəziləri baş olsun, bəziləri döyünən ürək olsun, bəziləri tutan əl olsun. Amma bir yerdə olmalıdırlar. Hər bir halda nədir? Bunlar bir yerdə olmalıdır. Ona görə parçalanmaq olmaz. Yəni ayrılmaq olmaz. Əksinə olmalıdır. Bir yerdə olmaq lazımdır, mehriban olmaq lazımdır, yaxın olmaq lazımdır və bunların da ən əsası qəlblərin yaxın olmasıdır. Qəlblərin Allah üçün sevmək, Allah üçün nifrət etmək və bunlar bizi nədir? Allahın dinində birləşdirən əsaslardır. Şəxslərə görə, kiməsə görə, nəyə görə, malə görə, mülkə görə, vəzifəyə görə, şöhrətə görə Nə bilim partiyaya görə, bunlara görə yox qardaşlar. Bunlar hamısı qınanandır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, mənim ümmətim 70 72, bəzi rivayətlərə 73 firqəyə bölünəcək. Onlardan biri ancaq necat tapanlardır. Onlar da kimdir? Bax, bu partiyalaşma, bu hizbələşmə, dəstələşmə və s., və s. bunlardan hamsından qurtulmuş olan ancaq Allah və Rəsulu üçün bir-birini sevən, Allah və Rəsulu üçün bir yerdə olanlardır. Bu da bunun da bir dənə yol var, Allah və Rəsulun yolunda getmək. Başqa yol yoxdur. Əgər sən də o qurtulmuş, necə tapmış firiqədən olmaq istəyirsənsə, həmin o peyğəmbər sallallahu əleyhi və səlləm daim təriflədiyi o dəstədən olmaq istəyirsənsə, bax bu, bu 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 sifətlər səndə olmalıdır, qoruyub saxlamalısan. Və deməli, qardaşlar, müsəlmanlara, ümumən müsəlmanlara nəsihət də deyəndə nəzər tuturuq, bax bunları və bunlardan da əlavəsini. Onları sevirik, onları qoruyuruq. Onlara müdafiə edirik, nasihat edirik, öyrədirik. Bütün hər şeyi, dini və dünyavi məsələlərinə, xeyirlərinə olan hər bir şeyi onlara öyrədirik, yönləndiririk. Çünki nədir? Özün üçün istədiyini, qardaşın üçün də istə. Amma din bizə bunu öyrədir. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə bunu öyrədir, İslam bizə bunu öyrədir. Və bu da bizi nəyə aparır? Kamilliyə və nəticədə də cənnətə aparır. Uca Allahdan diləyirik bizləri eşidiyi faydalanan olsun. Allah subhanahu wa taala bizləri haqqı ilə bu nəsihətləri yerinə yetirib, gerçəkləşdirib, doğru bir şəkildə yol tutub gedənlərdən eylesin. Allah subhanahu wa taala bizləri sevib, özünü sevib razı qaldığı bütün xeyirlərdə müvəffəq etsin. O subhanak allahumma hamdik ve ashhadu an la ilaha illa ent astaghfiruka wa tubu.